Xalq artisti Mənsum İbrahimov 55 illik yubileyini Ağdamlılarla birgə qeyd edib. Onun doğum gününə Ağdam rayon ictimaiyyətinin nümayəndələri və sənət dostları toplaşıblar. Tanınmış xanəndə, xalq artisti, şöhrət ordenli Mənsum İbrahimovun 55 illik yubileyi Ağdamın Quzanlı qəsəbəsində qeyd edildi. Ağdam Olimpiya İdman Kompleksində keçirilən tədbirdə çıxış edənlər Mənsum İbrahimovun musiqi mədəniyyətimizin inkişafındakı rolundan danışdılar. Bildirildi ki, xalq artisti yaratdığı obrazlarla, muğamın tədrisi və təbliği istiqamətində gördüyü işlərlə Azərbaycan musiqisinə böyük xidmət edib. Onun fəaliyyəti dövlətimiz tərəfindən daim yüksək qiymətləndirilir. Elə bunun nəticəsidir ki, sənətkar 1998-ci ildə əməkdar artist, 2005-ci ildə xalq artisti fəxradlarına layiq görülüb. Mənsum müəllim şərəfli bir yol keçib, əsl xanəndə yolu keçib. Xanəndə var... Deyirlər, xanəndənin yolu cığırı, amma Mənsum müəllim əsr xanəndə yolu qoyub. Cığır yox, yox. Yubilyar çıxış edərək tədbir iştirakçılarına minnətdarlığını bildirdi. Növbəti belə toplantıların işğal altındakı torpaqlarımızda keçirilməsini arzuladı. Öz yubileyinin Ağdamda keçirilməsinin səbəblərindən danışdı. Azərbaycanın böyük sənətkarları, xalq artistlər, əməkdar artistlər, Və bu torpaqda doğulan sənətkarları mən dəvət elədim bura. Çünki bizim bu insanların burada mənəvi dəstəyə çox ehtiyacı var. Və biz bugün bunların yanındayıq. Hər birinə biz onların yanındayıq, dəstəyik. Yubiley tədbirində xalq artisti Arif Babayev, Aygün Bayramova, Nəzakət Teymurova, əməkdar artistlər Təyyar Bayramov, Cabir Abdullayev, Səbuhi İbayev, Sevinç Sariyeva, gənc xanəndə Elşad Aydınoğlu və gitar ifaçısı Rəmşin ifasında muğam, təsnif və xalq mahnıları səsləndirildi. Elnar İbrahimova, Daşqın Abdullayev, Zeyd İsmayılov, Ağdam.